maşallah, bu nə haykülü idi? Bu nə idi belə? Bilirsiniz hansı film yadıma düşdü? Səhv etmirəmsə, düzdür, orada cütçünü ifa edirlər, 7 oğul istərəm də. Orada Novruz bayramına hazırlaşırlar, orada elə qara zurna ilə cütçü ki başlayır. Bax, o abu havanı mənə yaşatdınız, təşəkkür edirəm. Bir daha elə öz filmlərimizdən yada saldım. Çox sevirəm öz filmlərimizi. Onlar bizim tariximizdir, onlar bizim yadigarımızdır, rejissorlarımızdan, aktyorlarımızdan. Aktyor demişkən, elə belə giriş eləmədimi? Deməli, 70 neçənci illər idi, da haradasa elə deyim 70... 8, 79, bəlkə də 80-ci illər, bax belə başlanğıclar. Efirə bir komediyalar aləminə səyahət, belə bir dövlət televiziyası ilə Allah rəhmət eləsin, Əlabbas Qədirov aparırdı. Və çox sevirdim, hər bazar günü idi, səhv etmirəmsə, bazar gününü gözləyirdim ki, o veriliş başlasın. Çünki orada çox sevdiyim aktyorları görürdüm. Onlardan biri də bugün bura gələcək və hal-hazırda onu təqdim edəcəm. Bu insan arıq, belə cavan oğlan idi, elə indi də cavandı, deyir mən dəyərəm min cavana. Bu ruh belə qıvrım saçları var idi. Və o qədər gözəl obrazlar yaradırdı ki, o qədər maraqlı obrazlar yaradırdı ki, və o vaxtdan hiss etdim ki, insanın daxili necədirsə, yaratdığı rollar da o cürdür. Və illər ötdü, insan daha da peşəkarlaşdı və peşəkar səhnədə nə bilimi, neçə-neçə obrazlar, rollar yaratdı. Və söhbət kimdən gedir? Sanki elə bir Bombeydə doğulub. Sanki elə bil, nə bilimi, Pratap Sinxin xalası oğludur. Demədim, ha, Mitxun Çakraborti. Məhz Pratap Sinxin xalası oğludur. Elədi mi, ay Çingiz? Bəli, Çingiz Əhmədov gəlir. Respublikan əməkdar artisti. Görürsən, bu bahalıqda bunu kim eləyir? Ay, çünki... Sən pis adamsan. Mən pis adamam, bilirəm. Amma o qədər də. O qədər də yox, eləmə. Elə mən də elə demək istəyirdim ki, sən elə də pis adam deyilsən, ha, Çingiz. Bazar günləri səhər görüşləri olurdu. Bəs komediyalar aləminə şənbə günü olurdu. Subota. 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 Deyirəm də, amma düz deyidim də. Rejissoru da Kərim Kərim olurdu. Allah hamısını Əlabbas Qədirov aparırdı. Bəli, bəli, görsə yadımdadır. Biz də çıxırdıq ora. Mənim həmkarım, illərin dostu, qardaşım, evimin içi, Rəhman Rəhmanımla bərabər. Bizim bizim tamaşalarımız, səhnələrimiz olurdu. Və sonra da ilaxır kitab köşkü, Əmirsən Məcidov, Allah qəni qədər əhmət eləsin. Yumoristik novellalar. Bax, onu demək istəyirdim. Ayda. Ayda 5 dəfə efirə çıxırdım. Ayda 5 dəfə? 5 dəfə. Aha. Təsəvvürlə yenə ki, böyük bir sensasiyadır. Hamı gözləyirdi, hamı maraqlanır. Həmişə ərköyün uşaqları oynayırdı. Qıvrım saçlarım var idi. Hanı onlar? İndi bax, bərbərdən gəlirəm. Qıvrım idi. İmanlı Sulduz şov biznesin bərbəridir. Bilirəm, bilirəm Sulduz. Məmurların bərbəridir. Maya qoydu mənə, dedi, əmi gedginə mətanət xamıya. Can, öpürəm buradan salamlayıram. Sulduzu öpürəm, bəli, həqiqətən də peşəkar. Necəyəm, bədə görüm, necəyəm. Yaxşıqsan, biraz elə bir kökəlmisən. Ay, mirvari, yüngülvari. Ay, mirvari, yüngülvari. Bugün bizim, yıxılmaram, sən narahat olma. Məhmədən bu qeyd. Yıxılsam da bir dənə salto ataram burada. Bəli, sən düz yoldasın. Sən bilirsən ki, mən nələrə var. Bilirəm, bilirəm. Sənə şübhə eləyən özü şübhəli adam. Əlbəttə ki, əlbəttə ki. Gəl belə danışaq da. Danışaq. Keçən dəfə... Mən bağışlayın, arxamı çörmüşəm sizə. İclas eləyirik. İclas da bizdən. Keçən dəfə. Verilişimizdə biz Azad müəllim haqqında danışdıq. Keçən də həmişə danışmışıq da. Azad müəllim, mən sənə deyim ki, sən də bilirsən bunu. O oxuyanda çox adam yox idi. Yəni, müğənnilər yox idi. İndi ki, xalq alanlar, əməkdar alanlar. Yəni, o insanlar yox idi. Azad Zamanovdan sonra bir neçə adamlar gəldi sənətdə. O dövrdə Azad Zamanov idi. Ənvər Həsənov. Hə,
aktyorumuz Ənvər müəllim. Allah can sağlığı versin bizim xalq artisti. 7 oğul istərəm də oynayır. Bəli, bəli, hə. Sonra Rafael Dadaşov, Allah rəhmət eləsin. Və Çina Bespritçina. Bespritçina. Həqiqətən də biz demək olar ki, sevimliləri idi xalqın. Amma mən bilirəm ki, yəni insan insanı bu qədərmi istəyər? Məhz onun səsini o qədər gözəl, belə deyək də, təqdim, demədim, ha, təqlid, dedim, məhz təqdim edirsiniz. Çox mükəmməl, mən elə istəyirəm ki, bir az elə siz zümzüm edəsiniz, belə Azad müəllimi də yavaş-yavaş çağıraq. Eləmi? Bir Azad, davayın Azad. Deməli belə, hə, başla, ay Çina, başla. Lay, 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 lay. Ay, xoş gəlmişsiz Azad müəllim. Gəlin bura görüm. Gəlin görüm. Sən bir daha oxuyursan. Azad müəllim deyir, oxuyur da da məni niyə çağırmışsınız? Xoş gəlmişsiniz. Bir əlinizi sıxım. Sağ olun. Necəsiz əzizim? Çox sağ olun, Mətanət xanım. Mən, inanın Allaha ki, bəzi adamlardır, mən televiziyaya baxmıram. Amma mən bütün televiziyalara baxıram. Yaxşı eləyirsiniz. Amma sizi görəndə, həqiqətən də, verilişiniz də gözəldir. İnanın mənə, o qədər gözəl aparırsınız ki, verilişi. Bir dəfə də biz Çina ilə bir yerdə idik. Gördüm ki, orada dedilər ki, mənim mahnımı oxuyub, oğlan ismi... Məzahir. Məzahir. Bəs siz bəli, o demişsiniz ki... Fikrət oldu Məzahir. Azad bəli. Özü də gələcək, inşallah. İnşallah. Ki, gəldim, çıxdım. İnanın mənə, tam səmimi deyirəm, mən sizə yora gəlmişəm. Bir də Çina gətirib məni, vallah deyirəm. Ay, nə gözəl, mənə görə. Yəni, getmirəm. Xəzərdə ilk dəfədir. Xəzərdə ilk dəfədir yəni. Aa, ilk dəfə olmasın, belə həmişə gələsiniz. İnşallah, görək də. İnşallah. Azad müəllim, Azad müəllim oxusun. Ümumiyyətlə, Azad müəllim haqqında məndə faktlar var. Yəni, elə belə oxuduğum yox ha, gözümün qarşısında canlı faktlar. O barədə danışacağım. İnsan elə belə saçını ağartmadı, ye. Saç ağartdın bu yollarda, harda idin söylə harda. Xəzər axşamında harda olacaq? Oxu, oxu. Ömür boyu gözümdə şam, qəlbimdə yazı şam. Həsrəti daşıyıram, sənsiz daşıyıram. Mən bir təhər yaşıyıram, sənsiz yaşıyıram. Tək cəsərlə yararam, ömür ötüb keçir, aram aram, heç bilmirsən bəlkə, yox anlaram, yalnız səni səni, soruşaram, səndən nigaram. Ömür ötüb keçir, aram aram, heç bilmirsən bəlkə, yox anlaram, yalnız səni səni, soruşaram, səndən nigaram.
gəlib hərdən düşər ya da hərdən düşər ya da o ömür bir nağılsa da şirin nağılsa da bütün dünya dağılsa da dünya dağılsa da tək cəsənə nigarana səndən nigarana ömür ötüb keçir aram aram heç bilmirsən bəlkə yox amara yalnız səni səni soruşaram və əlbəttə təşəkkür edirəm mən Baba Vəziroğlu və Kamal. Möhtəşəm bir əsər ortaya gətiriblər və mən o qədər sevindim ki, axır ki məndən də nigaran olan oldu ay Azad müəllim. Siz nə danışırsınız? Mən çoxdanla bayaq da dedim. Çoxdanla nigaransınız məndən. Sən mənim canım. Bir dəfə qonşu kanallarda mən uzun müddət bilirsiniz 30 il oxumadım. Məni ilk dəfə o qonşu kanala gətirən də siz idiniz. Bu. Vallahi sizin özü də burada bu mahnını da oxumuşdum. Siz mənə bir yaxşı. Neçə il əvvəl? Bir 6-7 il olar. Elə bildim düzcəsiz 60 il əvvəl. Yox, yox, yox. Belə çaşdım qaldım. Mənim neçə yaşım var. Yox, siz çox gəncsiniz. Bizə baxmayın. Biz qocalmışıq çiyinlə. Qocalmamışsınız. Sadəcə saçlarınız ağarıb və 90-cı illərdə mənim yadımda biz universitetdə oxuyanda İncəsənət Universiteti idi o vaxtı. Daha doğrusu institu idi. Bəli, bəli. Qızların rəy gedirdi. Əssalam. Qırğın idi. Azad müəllimin o belə ağ-qara saçları tam ağarmamışdı. Və həqiqətən də özünün bir xarizması və yeganə insandı ki, onun səs çaları kimi ikinci bir səs yoxdur. Sağ olun. Oxuyan kimi bilirsən ki, məhz Azad müəllimin səsidir. Azad səsdir çünki, bəli. İndi biz reklama ayrılacaq birazdan və qayıdacaq Xəzər axşamındasınız. Qonaqlarım var. Bugün doğrudan maraqlı söhbət gedəcək. Canlı ifaları üçün darıxmışam Azad müəllimin. Və Çingiz Əhmədov buradadırsa, burada yumor. Sən nə qırğın? Bir də reklama keçək, görün bu nə qırğın eləyəcək. Reklama eləyəcək. Nə olur?
sən başlayırsan, sonra da yığışdıra bilmirsən, qardaş. O çıqqı pıqqını da eləmə, yaxşı? Bir de eləmə, çox xahiş edirəm. Beləliklə, bura dostlarımı çağıracağım. Haradasa keçən həftə idi. Bahar Lətif qızı, buradan salamlayıram gözəl qızımızı və Cəmillə birgə gəlmişdi, Cəmil əfəndi ilə birgə. Bir mahnı ifa edirdilər. Onlar oxuduqca, deyirəm, Aydının səsi, Aydının tərzi, Aydının ümumiyyətlə ürəyi, qəlbi, hamısı bu mahnıdadır. Və onlar mahnını bitirib yekunlaşdırdılar. Mən dedim ki, bir dəqiqə dayanın, çox gözəl ifa etdiniz, amma niyə mən buradan Aydın Sani'ni duydum, hissettim? Dedilər, mahnını məhz bizim üçün Aydın Sani yazıb və biz də oxuduq, həqiqətən də çox gözəldir. Mən niyə deyirəm ki, insan həyatda öz yolunu tapmalıdır, öz tərzini, hamı biri-birinə oxşamamalıdır. İndi bilirik ki, hə, Çingiz Əhmədov, bax, bu cür aktyordur. Azad müəllim bu cür səsə malikdir, seçilir. Və bu seçilmək çox önəmlidir. Hə, deyirlər ki, mətanət bu cür aparıcıdır. Filan kəs belədir, belədir. Bu, o çox önəmlidir həyatda, elə deyilmi, Çingiz? Və mənə elə gəlir ki, biri-birimizə bənzəməməliyik. Hərəmiz fərdi qaydada öz fəaliyyətimizi təqdim etməliyik. Və elə Aydın Sani'ni də, bax, bu cür sevirəm mən. Özünün tərzi var. İnsan oxuduqca sözləri beyninə, insanın beyninə elə yeridir ki, ona cavab tapa bilmirsən ki, mən ona nə cavab verim? Tərbiyəli oğlandır, ən əsas. Tərbiyəli oğlan nədir? O, daxili bir ziyalıdır. Mən çox sevirəm. Aydın Sani gəlir və gözəl bir qızımız gəlir. Xəyalə gəlir, Xəyalə Qafarzadə. Xoş gəlir mənim qonaqlarım. Sağ ol, xoş gəlmişsiniz, necəsiz? Axşamımız xeyir olsun, hər vaxtınız xeyir olsun. Salamlayıram sizdə, qonaqlarımızı da, sənətkar qonaqlarımızı da, bütün Xəzər TV izləyicilərində. Ümidvaram ki, gözəl verilişimiz alınacaq, ümidvaram ki, günümüz xoş geçsin. Hayküylə başlamışıq, pozitiv, necə belə? Eləyərik. Biz davamını gətirəlim. Akordları sakit edə bilərik ki, davamı gələcək. Xəyalə, işidə səni bir tamaşaçılarımıza salamlaş, gözəlim. Mən də hər birinizi, dəyərli sənətkarlarımızı salamlayıram. Ekran qarşısında bizi izləyən tamaşaçılarımı salamlayıram. Xoş gördük. Xoş gəlmişsən. Yola gedirsinizmi? Yolu gedirik, həm də yola gedirik. Həməm canım. Çətin deyil ki, Aydınla yolu gedib və yola getmək. Yaxşıdır hər şey. Yaxşıdır hər şey. Səndən uzaqda olmur əzizim, yerin inan ki dolmur əzizim. Səndən sonra heç ölmür gözüm, qayğıma heç kim qalmır əzizim. Səndən sonra heç gülmür küzüm, qayğıma heç kim qalmır əzizim. Səndən uzaqlarda qalan mən, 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 dildə dodaqlarda qalan mən, mən, mən. Bir o əmirlə ki, küləklər gətirərək, gözdə qulaqlarda qalan mən, mən, mən. Səndən uzaqlarda qalan mən, mən, mən. Qışdı mənim üçün, yoxsan bu həyat boşdu mənim üçün. Sən varsan əyər ömrün nə qədər, dərd qəmi varsan xoşdu mənim üçün. Sən varsan əyər ömrün nə qədər, dərd qəmi varsan xoşdu mənim üçün.
Çox sağ ol bizim gözəlimiz, qızımız Xəyalə və Aydın. Orada yaxşı bir söz var. Yəni adam heç inanmaq istəyir də istəmir də. Orada əyləş gözəlim. Orada rahat əyləş. Orada, bəli. Deyir ki, mənim üçün deyir dərd qəmdə olsun dünya, amma deyir yanımda olasan sən. Yəni belə sevgi var indi ay Çingiz. İndi yox, qabaq var idi. Qabaq var idi. İndi niyə yoxdur? İndi bilirsən o kişilər getdi də. Ara götdü. Yəni o Sovet dövründə o kişilər vardı. Bax biz məsələn sənətdə böyümüşəm də onların yanında. Yəni indiki kişilər sevə bilmir. Ya necə başa düşmədim mən. Yox, sevirlər, yarımçıq qalmış gündəlik kimi. Vay, vay, vay. Bəli. Nəfs oldu. Mənə görə kimdən şübhələrsən? Sizdən. Öyrənmişəm mi danışmağı? Hə, maşallah, yaxşı. Belə belə də saxla. Həmişə belə saxla. Belə saxlayım, hə. Ona görə deyim ki, sən o qədər də pis adam deyilsən. Yo, bizim dostlarımız gələcəyində bura. Və bizim Çingiz canımız, sadiq olan dostlardır. Mən elə onu demək istəyirəm. Neçə ildir Rəhman müəllimlə dostsuz? Maşallah, artıq 45 il, 46 il. 45-46 il. Sənin yaşından da çox. Yo, çox deyil, aşağıdır. Məsələn, 50 il olsun onda. Ay, sağ ol. İlə 50-də saxla, qalxma yuxarıda, zilə qalxma. Və doğrudan da gözəl insan, bilirsiniz necə insandı Rəhman müəllim? Həyatda hər bir şey gördü bu insan. Dərd də gördü, sər də gördü, sevindi də, kədərləndi də, amma büdürəmədi. Bu onun xarakterindən mi asılıdır, bu onun həyata sevgisindən mi asılıdır, hə? Mən bilmirəm, çünki çox nadir insanlardan biri daha Rəhman müəllim. Mən dəvət edirəm gözəl dostumuzu, Respublikanın əməkdar artisti Rəhman Rəhmanov gəlir. Siz əzizim. Xoş gününüz olsun. Əlbəttə ki, Mətanət xan, mən çox xoş, mənim üçün çox xoşdur ki, bugün bu verilişdəyəm. Çünki mən sizi çox istəyirəm. Bu verilişin abuhavasını çox istəyirəm. Deyir burada, bugün bu verilişdə vardır səliqə səhman, verilişə qonaq gəlib Rəhmanov Rəhman. 45-46 illik dostluqdan danışdı. Yəni, bu 45-46 ildə bir inciksülü olubmu? Ümumiyyətlə, hər həm bir xasiyyəti var, xarakteri var. İnanmıram ki, arada bir nəsə bir... Evdə uşaq da yola getmir atası ilə. Yola getmirik. Yəni, hər şey olur, amma maşallah, meyribansılıq yerindədir. Yo, yerindədir. İndi şükür Allah, hər şey yaxşıdır. Hə, nə olacaq? Rəhmandır da. Bizim sıramızda, bizim aramızda... Mehribançılıqdır. Kaprizli insandır, mən inanmıram. Çox kaprizlidir. Çox, onu bir mən yola verirəm. Bir də mehriban xanım. Cəmaat arasında bir mən yola verirəm. Evdə də mehriban xanım. Mehriban xanımı buradan salamlayıram. Həqiqətən siz daşsız,
Siz dəmir ledisiniz həqiqətən ki, Çingiz mən elə belə gülməyinə baxmayın. Bax, bax, bax. Bax, sən mənim canım. Bax, bax. Yaxşıdır. Düz deyirsiniz, bununla yola getmək çox. Bir də mən gedirəm bununla yola. Da, nə oldu, yaxşı insan. Sən də pis adam deyilmirsən ki. Yox, yox, o qədər deyil. Öz sözün özünə deyə, yələ o qədər. Gəl məyləşin, əzizim. Necə hiss edirsiniz özünüzü, yaxşısınızmı? Əvvəla mən onu, çünki insan sağlamlığı mənim ki, çox önəmlidir. Əlbəttə, yaxşıyam, yaxşıyam. Valla, cəmaat güləndə gülürəm. Ağlayanda mən də ağlayıram. Ağlamayın. Hə, hərənin özünə görə öz dərdi var, öz çəkisi var, öz sumbatı var. Allah var eləsin hər birimizi. Xalqımız bizə çox böyük qiymət verir. Allah haqqı. Biz, yəni, biz indi köhnə sənətkarlar sayılırıq. 50 il az deyil də. Yox, böyük. Yəni, deməyim, odur ki, mən Allahımdan çox razıyam. Şükür Allaha. Hə, hər şey yaxşıdır. Hər şey yaxşı olun. Gəlin de, elə aydın mənim yanında əyləşin. Hə, bura yığışmışıq. Biz qəşəy belə deyək də, gözəl bir belə. Qrupa Çingiz xan. Sənin dəstəndir. Dəstədən bir xanım da var, ha? Var, var. O da bizim əzizimizdir. Aha. Bizim dostumuzdur. Aha. Mənə həmişə dayaq olub o. Bizim Sevıçqamızı, mənim işə deyiləm. Xalxın evində də cananı oynayırdı. Sən xalxın evində nə işin var idi? O da bir iş idi. Bəstidə, bəstidə. O da bir iş idi. Deyirəm, elə bax, beləliklə, bugün qrupa Çingiz xana demirsən, Çingiz xan dəstəsi səndə. Elə o gözəl xanımı sən təqdim edə, mən gedim gətirim. Get, get, görüm necə giyirsən? Mən belə gedirəm. Baxın bir dənə. Belə də gedə bilirəm. Mıqeyt ol. Belə də gedə bilərəm. Mıqeyt ol. Belə də gedə bilərəm. Amortizatorlardan mıqeyt ol. Salam əleyküm. 91-ci ildən, 91-ci ildən Sevinç xanımla həm əməkdaşlıq eləmişik, həm ailəvi dostluq eləmişik. Aha. Bu dəqiqədə bax o mənə gecə zəng eləsə mənim qulluğundayam. Mən də ona gecə zəng. Gecə neçədən sonra? Məsələ. Yo, məsələn sənə nə lazım? Sən döşünü o salırsan. Deyirsən ki, gecə zəng elə, gecə 2-də, 3-də, 4-də. Hə, zəng eləsəm gələcək hara desəm. Bəli. Əlim yandı da, yəni belə yox, sən nə fikirləşsən? Mən heç fikirləşməmiş, siz məni düçar edirsiniz ki, nəsə fikirləşim. Sən ağlın gedir o tərəflərə, gedmir. Xoş gəldi bizim Sevıçqamız. Bir dənə mikrofonu var. Ax, sizi... Bura gəl, bir dənə sözüm var sənə. Mənə sözüm var. Mənə sözüm var. Mənə bax. Baxdım. Mən bu ildə qaldım. Harada? Yolkan yandı. Alan olmadı məni. Neyiniyim mən? Sən get, görün bəlkə mənə aldılar. Mən çıxım gedim. Hə, 5 dəqiqəliyinə. Bax, Gülçöyrəni aldılar. Mayanı apardılar. Ondan sonra mətanəti aldılar. Hamını aldılar. Yenə bu illərim mən. 2024 gəldi. Qaldım yenə yol qadibində. Gözləyirəm, bir Allah bəndəsi çıxıydı, məni alaydı, mən də canım qutaraydı bu ev işi yığışdırmaqdan, xoray pişirməkdən, pal-paltar. Nə danışırsan sən? Salam, ağız. Oy. Necəsən? Salam. Səni saxlasın, xala. Hə? Necəsən mənim balam? Deyirəm, öyümüz nə yaxşı təmtəralıdır. Bəli. Dedöyün öydə, ağə. Silib süpürmüşəm, bəli, atamın, anamın evidir. Pes özləri gözümə deymirlər, hala gediblər, hopdum gediblər. Necə, şoftum? Şoftum da, ağə, külağlığın fundamentinə. Şoftum, yox, hopdum, yəni aptavoy. Yəni atın, anon, bacın, qərdəşin, xəkəndaz, qəndqabı, süpürgə, maskura, hamısı bir yerdə gedir. Xeyr. Atamla anam bərabər getdilər, toya getdilər. Atondan keç, anıma qurban olum, üstəlik diktabanını da zaqsıq eləyim. Amma bacım, qardaşım yoxdur, mən evin tək qızıyam. Atamın, anamın bir dənəsiyəm. Yaxşıdır, əl qatmıyor özümü, qulaq az gələ. Deyirəm, belə eləyək. Hə, necə eləyək?
gedək bizə. Sizə? Bə. Ay, sən kimsən ki, mən sizə gedim? Gəlib evdəkilər görsələr ki, mən evdə yoxam. Hı. Bilsən nə var? Sən kimsən ümumiyyətlə? Az mən də. Ay, bir suyda cimi oxşayır. Əsil mən deyən oğlandır. Amma hələ qutanıram. Mən də hələ subayam. Hə? Ona görə gəlmişəm ki, alım aparım səni evdə yığış elə gələ pişir düşür elə gələ. Məni aldın, nə gətirəcəksən mənim üçün? Az, aydın məsələdir, elçi getdin, nə getirərlər? Üzüydü, brilliantdü, septdü, qolbaqdü, mirvarudu, bunların hamısı öpürərlər vi. Mömə zapas qoyub məhəl üçün. Yaxşı, onlar onsuz da gətirməlisiniz də, alıb gətirməlisiniz, düzdür. Canın çıxacaq, hamısını bir-bir. Spisik yazacam, verəcəm. Yaxşı. Onları alıb gətirəcəksən. Amma bizə gəlməmişdən qaba... Tez ol day. Atamın zakazı var. Deyib ki, mən qızı o adama verərəm ki, gerək mənim üçün, atam üçün, mütləq bir 10 kilo ya 15 kilo şabalıt alıb getirsin. Ondan sonra bir karubka şit yağ alıb getirsin. Ondan sonra o qəşək konfetlər olur, gözəl şıqılıtlı konfetlər, saçaqları ilə zadından belə... Xarici konfetlər, onlardan istəyirəm də. Hələ, diyan da qoy, gəlib çatım da orada. Produktu öz yerində. O ki, qaldı yeni hündür mərtəbəli evlərə, üzü dənizə istəyirəm. Bax, məni alsan mütləq üzü dənizə tərəf olsun ki, mən çıxım, hava istəyirəm. Bir də bilirsən, atam deyir ki, mən maşın sürəndə benzin indi bahadır axı. İstəyir ki, bir iki kanistrda beləcənə əlavə benzin olsun, o da 95 olsun. Qulaq az ki də. Yaxşı, indi Novastroyka'dan keç, amma qalan şeylər xırda şeydir, düzəldərəm sən. Benzin düzələr. Mən hələ özüm istəyirdim, gəlim süzdə, öydə qalım. Mənim evim eşim yoxdur. Mənim evim yanında qalım sənində, amma hər şey alacaq sən üçün. Ay qız, səni görən gündən mən bu evə vuruldum. Ay tapdılar ha. Ay ceyran səni görən gündən mən bu evə vuruldum. Özüm də bilmədim necə sizintinə vuruldum. Özüm də bilmədim necə sizintinə vuruldum. Diplomun? Nə? Diplomun? Var, sənətimi demərəm. Bilirəm deməsən. Az onsuz da bilərsən. Markasını demərəm. Bilirəm deməsən. Onsuz da bilərsən. Lap dedəm kimisən sən. Aşağıda. Mən buradan bütün ümumiyyətlə teatrda... Bizim neçə teatr səhnəmizdə aktorlarımız, aktrisalarımız var. Hər birini buradan salamlayıram və təşəkkür edirəm. Çünki bu sfera çox çətindir. Filmdə oynamaq asandır, amma tamaşada orada hər şey realdır. Bir dubl, iki dubl çəkilmir. Çıxdın səhnəyə və artıq işıqlar sönür və bu cür gözəl aktorlar tamaşalar göstərir. Səhnə başqa bir şeydir. Teatr səhnəsi tam fərqlidir. Sizi sevirik bizim gözəl aktorlarımız və aktrisalarımız. Balaca bir deyir, antrakt elan eləyək. Reklamdan sonra qayıdacaq. Deməli belə,
gözəl bir cavan oğlan, çox istedadlı. Adı Mirələmdir. Biz ona konkret olaraq elə Miri deyirik. Musazadə, xoş gəlmişsən, əzizim. Çox sağ olun, təşəkkür edirəm. Hər birinizi salamlayıram. Xəzər TV-nin kollektivini, qonaqlarımızı və ansamblı salamlayıram. Xoş gördük sizi, Mətənə xoş oldu bizə. Və bugün Aydın Sanim və Mirinin indi belə deyək, canlı bir performansı, repertuarı olacaq. Mənə çox maraqlıdır ki, nə oxuyacaqlar, nə təqdim edəcəklər, bir eşidək sizi, amma orada. Orada. Çünki biriniz o tərəfdə, biriniz bu tərəfdə, mən ortada, Çingiz müəllim orada aləm dəyər bir-birinə. Ona görə gəlin, xahiş edirəm, stul gətirək, gətirək. Hə, hə, yox, aha, dartaq, dart bala, dart. Dart. Qırıb sındırmıyım. Çatacaq. Nətər yanı çatmayacaq. Çatdırırıq. 11 metrdir. Özüm eləyirəm də. Abala, bu ev yiyəsi biz deyilik. Hər şey özümüz eləyirik. Və salam. Buyur, əyləş. Heç nə. Mən də elə burada oturacam. Nə olacaq ki? Çingiz, gəl yanımda otur. Gəl, gəl. Kölgə oxuyaq. Kölgə. Kölgə. Ay kimi gizlənmə buludlarda, yoxsan əzizim neçə müddətdir. Sən bir ümid ver mənə şam boyda, baxmaram aləm qara zülmətdir. Sən bir ümid ver mənə şam boyda, baxmaram aləm qara zülmətdir. Mən gecələrdən niyə qorxum ki, qorxudan onsuz ürəyim yaradı. Mən niyə qorxum ki qaranlıqdan, taleyim ondan daha çox qaradı. Mən niyə qorxum ki qaranlıqdan, taleyim ondan daha çox qaradı. Olsa da qəm möhnət hücumda, yarım o imkanı yaratmaz. Kölgəsi durmuş baş ucumda, o məni yatızdırmasa yatmaz. Yar, yar, yar. Olsa da qəm möhnət hücumda, yarım o imkanı yaratmaz. Kölgəsi durmuş baş ucumda, o məni yatızdırmasa yatmaz. Darxanlar üçün gəlsin, məni axtar darxanda. Məni axtar darxanda, səni qəm qüssə sıxanda. Soyumuş güzgüdə bir qız, sənə hiddətlə baxanda, məni axtar darxanda. Soyumuş güzgüdə bir qız, sənə hiddətlə baxanda, məni axtar darxanda. Məni axtar boş otaqda, yoluna kölgə çıxanda. Dayanıb yol kənarında, büzüşüb tir-tirəsən də, məni axtar darxanda. Dayanıb yol kənarında, büzüşüb tir-tirəsən də, məni axtar darxanda. Çıxmaram bircə sözündən, səni allam yer üzündən. Çəkərəm mavi səmaya, öpərəm nəmli gözündən. Çıxmaram bircə sözündən, səni allam yer üzündən. Çəkərəm mavi səmaya, öpərəm nəmli gözündən. Çəkərəm mavi səmaya, öpərəm
nemli gözünden. Miri, çox sağ ol və aydın sahnə. Təşəkkür edirəm. Keçə bilərsiniz yerinizə. Nətər gətirmişəm, elə də apararam. Ay Miri, sən mənim canım, özüm, sən mənim canım. Çox sağ ol, aydın. O, belə deyək də, nostalji və lirikaya görə həqiqət, çox gözəldir, həqiqətən. Bildim ki, səsküylü bir veriş olacaq. Dedim, arada heç olmasa o balansı qoruyayım ki, biraz səsküy olanda qor, biraz da sakitliyə olsun. Çox sağ ol. Yeri gəlmişkən, bu dəqiqə bayaqdan bizim dəyərli sənətkarımız, xalq artistimiz Ənvər Həsənovun adını çəkdik. Mənə indi zəng edib ki, sabahları onun Nizami Kinoteatrında kitabı çıxır. Ay, nə gözəl Ənvər mənim. Saat 6-da. Dedim, bir tədbir deyəm, çata bilməyəcəm. Amma biz təbrik edirik. Ənvər müəllim. Ənvər müəllim bizim görkəmli sənətkarımız. Çox. Öpürəm səni, mənim qardaşım. Fırranı bir dənə də öpürəm. Uşaqlığın son gecəsi. Bəli, bəli. Onun filmlərinlə böyümüşük. Doğrudan da ideal bir. Orada yeddi oğul özü. Yeddi oğul istərəm. Sonra çox filmləri var. İndi yadıma da düşmür ki, gedeyim. Amma həqiqətən də onun filmləri ilə böyümüş. Uşaqlığın son gecəsində Ənvər müəllim, nə bilim, bəlkə də neçənci sinifdə oxuyardı, bəlkə birinci kursda idi. Amma o qədər gözəl, ideal bir rol yaratdı ki, həqiqətən də bir möhürünü vurdu. Çox sağ olsun Ənvər müəllim. Deyirəm ona ki, sənin tayların hələ evlənməyib. Darıxma, fikir edir biraz, fikirlidir. Mən bilirəm, Ənvər müəllimin bütün həyatını, taliyini, amma elə-belə demədi, əsl sevgi doğrudan onda imiş. Ənvər müəllim həyat yoldaşını çox erkən itirdi və heç vaxta... İkisi də mənim bir yerdə oxuyurdu. İkisi də, bəli, gözəl aktrisamız Həcəri oynuyurdu da, səhv etmirəmsə. Bəli, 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 çox gözəl aktrisa idi. Mümnət xanım. Bəli, bir şey deyim... Darıxma mahnısını ifa etdin. Mən orada oturmaqla bütün hamının gözünə, içinə baxdım. Və Rəhman müəllim tam başqa bir aləmə getdi. Bu mahnıda məhz. Düzmü dedim, ya yox? Tamamilə düz, tamamilə düz. Mən onu hiss etdim. Kimin üçün darıxdınız? Bax, səmimi deyək, kimin üçün darıxdınız? Nə biləm, valla, burada mən bu studiyada, sizin bu verilişinizdə iki dəfə olmuşam, içində də Eminlə olmuşam. Eminlə, valla, bəli. Allah rəhmət eləsin. Elə o düşdü yadıma, o abu-havada bir 5 dəqiqə yaşadım o abu-havanı. Mən o dəqiqə hiss etdim. Orada dayandım, gözaltı hamının simasına bir cür baxdım. Çox gözəl sənətkarıydı Mətanət. Hamı bir cür fikirləşdi, amma siz tamam başqa bir şey fikirləşirdiniz. Bəlkə, evlat. Burada birinci dəfə burada azam verib bu. Bəli, bəli. Emin başqa bir istedad idi. Əgər Emin valla o dünyasını versin, yuxuda görmüşsünüzmü Rəhman müəllim? Çünki bəzən reallıqda, həyatda deyə bilmədiyimizi yuxuda deyirik əmin insana. Yuxu görmüşsünüz, yuxuda görmüşsünüz. Valla mən sizə bir söz deyim. Emindən sonra heç yuxum olmur, yatmıram. Yatmaq olmur. Heç mi yatmırsınız? Yox, yatmıram. 5 dəqiqə, 10 dəqiqə, mən mücürləyirəm, yatmaq olmur. Yuxuda görsəydiniz, nə deyərdiniz ona? Bax, mənə maraqlıdır bir ata kimi, bir dost kimi. Nə deyərdiniz, nə soruşardınız? Heç nə. Oy, mən sizi ağlatmaq üçün bu sual demədim. Olar mı biraz, mən burada əyləşim. Sadəcə, mən o qədər belə pis oldum ki, siz... O mahnıda aydın oxudu. Deyərdim, gəl. Qayıt gəl yanıma. Yürəyim siz. Siz çox güclü insansınız. Siz iki evlad itirmişsiniz. Həqiqətən, Rəhman müəllim, elə belə demədim ki, yəni o dərdi siz çəkirsiniz. Bu gözünüz var, içi. Üzünüz belə yalandan gülür. İçi başqa sözlər ifadə edir, başqa fikirlər ifadə edir. Allah sizə sağlıq versin ki, bütün bu dərdi, səri yaradan bilən məsləhətdir. Yəqin ki, belə məsləhət bilib, Rəhman müəllim. Həyat davam edir, həyat davam edir. Neynəmək olar? Mən dərdimi mən çəkirəm, mənim dərdimi heç kim çəkə bilməz. Və heç kim də, bax, heç kimi qınamasın, hamımızın evladı var. Mən həmişə bunu demişəm, ha, mənim də oğlanlarım var, qızımız var, oğlumuz var, balalarımız var və kənardan durub
nəyisə demək, bu belə oldu, bu belə olmasaydı belə, elə rahat hamı danışır ki, olmasaydı belə-belə. Bəli, heç vaxt heç kim istəməz ki, həyatında evladı, məsəl üçün də bu cür faciə ilə dünyası dəyişsin, erkən dəyişsin. Valideyn üçün ən böyük ağır cəzadır özü yaşaya-yaşaya evladını itirmək. Bu çox böyük belə deyək də, cəzadır. Hə, ona görə də Allah evladlarımızı qorusun, dünyası dəyişənlərə Allah rəhmət eləsin. Bu, bəli, biz həmişə Xəzər axşamı ilə bir verilişdir ki, biz burada həm ağlaya bilərik, həm dərd səri dinləməyi bacarmalıyıq, həm gülməyi, həm oxumağı, həm oynamağı. Mənim üç belə deyək deyən sponsor var, onları təqdim edim və sonradan Azərlatariyadan sonra artıq belə deyək də, o abu havada verilişimizi davam etdirəcəyik və təşəkkür etmək istəyirəm vitamin şirələrinə. Qonaqlarımız da bir qəşəng pəhpəhlə içsinlər. Azgranata şirkəti, sizə təşəkkür edirəm ki, artıq illərdir ki, bu bazardasınız və həqiqətən də iqtisadi zonadımızda lidersiz və bu liderliyi də elə qoruyub saxlayın vitamin şirələri. Madeira nə yaxşı ki varsız, Madeiranı mən sevirəm. Onun belə deyək də çox gözəl kredit şərtləri var. Bugün alıb 2 aydan sonra ödəmə, bu artıq onların iş prinsipidir. Təşəkkür edirəm ki, bax bu belə deyək də insanları sevindirməyi bacarmaq hər insanın və işi deyil. Ona görə də Madeira yaxşı ki varsız. Mebel dünyanızı Madeira ilə bəzəyim. Keçdik indi Farfor Home-a. Farfor Home nədir? Farfor Home bizim bəzək dünyamızdır. Başqa bir aləmdir. Bir otaqdan o biri otağa keçincə görürsünüz ki, nə qədər fərq var. Çünki bu fərqliliyi sizə məhz elə Farfor dünyası təqdim edir. Beləliklə, Binə Ticarət Mərkəzinin düz girişindədir. Biz az sonra Azərlatariyaya bağlanacaq və Azərlatariyadan sonra Xəzər axşamında nələr olacaq, nələr. Bax, mənə maraqlıdır, görəsən, suallar ünvanlayıram. Azad müəllim niyə bütün bu belə deyək də, efir məkanından uzaqlaşdı, müğənniliyin belə deyək də, bir müddət daşını atdı və qəribə də odur ki, unudulmadı. Niyə getdi, niyə qayıtdı, hə? Maraqlıdır. Onu lotereyadan sonra danışaq. Lotereyadan sonra, bəli, lotereyadan sonra və siz də indi gedirsiniz. Sevinç xanım tədbiri var, ona görə getməlidir. Seva, gəl. Seva, get görüm necə geyirsin. Dəsmalına nə, kəlağayına nə? Kəlağayını hədiyə elədim. Ay, sağ ol. Seva, evə ged, ha. Seva, bir nənə bir qəşək bir şeydir, çıxırıq reklama. Yəni, aha, nə? Nə deyim? Sən de, mən tərcümə edəcəm. Hə, tərcümə edəcəksiniz. Bəli. Hörmətli tamaşaçılar. Açıq, oğun sən kəkən? Mən üzrü sayın, yəni ki, tədbirim var, ora getməliyəm. Ay, sağ ol, oradan da çiqilməli danışır. Bəli, tədbiri var və biz də buna hörmətlə yanaşırıq. Heç də üzrünüz at sahib eləmirik. Bəli, xaş edirəm, gedin, tərk edin. Çox sağ olun. Canımdır. Yaxşı ki, gəldin. Çox sağ olun. Tez-tez gəl bizim verilişimizə. Və Azərlatariyadan sonra burada... Burada 40-ın olacaq. Çox. Hələ arasıdır. Çox istə olacaq. Ayaqlarım güləyərəm sənsin, yar sənsin, yar sənsin. Nə bircə yol üzüm gülməz, nə də ki ayaqlarım sənsiz, nə də ki ayaqlarım sənsiz, yar, yar. Ayaqlarım güləyərəm sənsin, yar sənsin, yar sənsin. Vəfadarım mənim, ilk bahar mənim, eşqində görmüşəm səadətimi. Sensiz yollar kalır gözlerim,
harrayam ya. Gel gel sensiz yollara kan gözlerim tizarlayam ya. Gel gel dertli yurutma görüş yerine ilkbaharda ya. Gel gel vefaların beni ilkbaharı. Sana gönül verdiğim var mehbet. Yorgun denizden, yorgun gündüzden. Ya duygumsan yar gel. Benim hayatım, benim ümidim. Şey yokumsan yar gel. Ne duygum san yar gel gel. Benim hayatım, benim ümidim. Şirin yuhum san yar gel. Vefadarım benim işbaharım. Her tane beyaz kar, gül çiçek ağır. Kapıl bilip çeyde, ahır giderim. Kapıl bilip çeyde, ahır giderim. Sonra söyledi ki bahar sana bir deste var. Dur yola salım karlı kışı ben mehanem. Senin bir dişine gelmişem yine, gelmişem yine. Senin bir dişine gelmişem yine, gelmişem yine. Senin görüşüne gelmişem yine. Deste bana neye gerekti bahur. Doludur eşler laleli etini yayır. Yasemen kızılcı leçek leçeydi. Yasemen kızılcı leçek leçeydi. Azizim onları koparmak olmaz. Güllere çölde baklar. Onlardan ben sonra getirim ancak bir elimle bahar. Bir elimle yar, bir elimle bahar. Bir elimle yar, bir elimle yar. Sen bana bir sal verdin hicran oldu cavan. Sen bana bir sal verdin hicran oldu cavanlığın. Saçlarını al görenle fikre daldı cavanlığın. Kartalıydım birden bire. Zirvelerden adaslar indim yere. Belki uzak bir hatire. Mekane bir hayal. Zavallı
Çəkdim eşqin min nazını, gördüm hicran ağzını, yar köklədi qəm sazını, hey yar köklədi qəm sazını, alıb çaldı cavanlığı. La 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 la. Təşəkkür eləyirəm. Aləmi qatdınız bir-birinə. Hə, yox, yaxşı. Təşəkkür eləyirəm. Çox sağ olun. Mən teatrdan danışdımsa, burada gözəl aktyorlarımız varsa və teatrın repertuarı hər dəfə yenilənir. Və Çingiz müəllim, hal-hazırda tamaşalarda nə yeniliklər var? Hal-hazırda bizim bu dəqiqə akademik musiqili teatrda adamın adamı əsəri qoyulur. Adamın adamı olmalıdır. Bu ən aktualdır. İndi də yerir, yəni Sovet dönəmində də yerir. Adamın olmasa batdın. Təbii ki, bu Anarın əsəridir. Vasif adı gözəlib, Allah rəhmət eləsin. Anar, adamın adamı, orada Əli Əyrizadəni oynayıram mən. Əli Əyri? Əyrizadə. Demək, iki tərəf müqalim var, tərəf müqavili. Biri Dilara Əliyevadır. Aynə gözəl aktrisamız. Birdəki Gültaç Əliyli. Aa, mühtəşəm aktrisalar. Yəni, dublordular olar, yəni maraqlı bir tamaşa hazırlanır. Sonra da Cavid, bizim teatrın baş rejissörü. Ne boysa yaz da boy. Qorxma, mən səninləyəm. Bunu elə rus dilində oynayırıq. Ay, nə danışırsınız? Mən ilk dəfə də işidirəm ki, o əsər səhnəyə, tamaşaya qoyulur. Orada da tərəf müqabillərim, anamı oynayır Fatma Mahmudova. Fatma xanım canımız. Buradaydı da o günləri, yaxşı muğam oldu. Sonra Nahidə Orucova. Nahidə xanımı salamlayıram. Bir səs də göndərmişdi bizə, hamını salamlayır. Hər gün baxır bizim verilişə, çox sağ olsun. Atamı da oynayır bizim Ələkbər Əliyev, oyun ki təbrik elədin sən. Ay, maşallah olsun. Əməlli başlıq. Ni xaçu, ni xaçu. Jinitsə sibin adı. Ay, bu dəhşət idi. Mirzə Cavid İmamverdiyev qoyur bunu. Mirzə Babayev idi o vaxtı və Nəsibə xanım əlbəttə. Teatrımızın baş rejissoru da Cavid, buradan salamlayırım. Əgər baxırsa bizə, yəni maraqlı bir tamaşa olacaq. İki tamaşada bu dəqiqə məşğulam. Aha, bilirəm tamaşaçılar darıxır. Sözsüz ki, mən də sevirəm ki, yenilik olmalıdır. Bax, indi Rəhman müəllim mən də soruşacaq, illərdir, 50 ilə yaxın, nə bilim, səhnədədir, 40 ildir, 30 ildir, 35 ildir. Maşallah, günü-gündən yaxşıdır, cavallaşırsınız. Artıq o tarixi belə də rəqəmi 50 ildir. 50 ildə neçə tamaşa oynamaq olar? Mikrofonu götürək zəhmət olun. Balalara xidmət eləm, cəməlliyir. Ay, maşallah, ona görə hamı. Ona görə bəlkə də elə, bax, bu cür gənc qalmışsınız. O da çox önəmlidir, ha? Hansı obrazdasan, hansı tamaşaçı üçün nə göstərirsən, bu da çox gözəl bir şeydir. Bu da önəmlidir. Aydın da təsdiqlər. O, çox psixoloji cəhətdən adama təsir edir birbaşa. Həm də bilirsən, Mətan, evdə də evin xanımı sənə yaxşı qulluq eləməlidir. Güllü xanım, sağ olsun, ona yaxşı qulluq eləyir. Güllü xanım, nə gözəl adınız var. Güllü xanım, gülümüz bizim. Buradan salam deyirəm ona. Həmin zaman Rəhmana böyük diqqət yetirir, qulluq eləyir ona. Yəni ki, bu, əlbəttə ki, qulluqdandır. Rəhman müəllim nazı ilə oynayır, bir sözlə desək. Bəli. Bəs indi bax, deyirsiniz ki, uşaqlara xidmət edirəm. Uşaqlarımız üçün nə yenilik var? Məsələn, mən sevdim bu dəfə qış tətilində, yaz tətilində çox maraqlı yeniliklər oldu uşaqlar üçün. İndi nağıllar, nə bilim, cürbəcür personajlar, cürbəcür nağıl personajları. Bu çox önəmlidir. Və hətta rus bölümündə olan uşaqlar Azərbaycan dilində hansısa bir tamaşanı izləyəndə baxdım ki, hamısı ağzı açıq belə baxır və əl çalır. Gördüm, uşaqlar sevinir. Yəni, uşaqları sevindirmək, onların könlünü oxşamaq, qəlbinə girmək bu çox çətindir, ha? Özünüz yaxşı bilirsiniz. Nə tamaşalar var balalarımız, hansı yeniliklər gözləyir? Mətanət xanım, bilirsiniz, indi bu 30 ildir torpaqlarımız işğal olmuşdu, şükür Allah. Şəhidlərimizə Allah rəhmət eləsin. Amin, amin.
Ali Başkomandana can sağlığı versin. Amin. Əlbəttə ki, qazilərimiz var olsun. Mən bir söz deyim. O elə uşaqları biz bu saat elə ruhda tərbiyə eləməliyik ki, necə ki bugün bizim teatrda bir tamaşa var. Mən istərdim elə tamaşalarımız çox olsun. Adını deyin. 7 nar çubuğu. Zülfüqar Əhmədzadənin yazdığı bir əsərdir. Siz inanırsınız, o tamaşada elə demək olar ki, əsas rollardan biri mən oynayıram. Və bütün oradakı qoşunu, 7 oğlu var, onların hamısını mən ancaq torpaqlarımızın azad olunmasına səsləyirəm. 7 nar çubuğu maraqlarım var. Bəli, 7 nar çubuğu. Bax, bu tempdə biz balalarımızı bu dəqiqə böyütməliyik. Yəni ki, torpaqlarımızın azadlığı uğrunda, görürsünüz nə qədər şəhid verildi. Bugün o ruh daha çox olmalıdır. Mən xahiş edərdim, imkan dairəsində bizim yazarlarımızdan kukla teatrına da, yəni ilk tamaşaçıları biz yetişdiririk teatr üçün. O deyirlər ki, teatr asılqandan başlayır. O söz düz deyil. Nəyə görə? Teatr, kukla teatrının asıl qanından başlayır. Bəli. Yəni, balalardan başlayır hər şey. Biz balalara teatr öyrədirik. Ondan sonra digər teatrlara gəyib baxırlar. Və bugün, mən istərdim ki, vətənpərvər ruhunda olan tamaşalarımız çox olsun. Bəli. Siz inanırsınız, uşaqlar nə qədər sevinir, nə qədər mətin göstərir özün zaldan, cəsur göstərirlər ki, biz belə eləyərik. Siz o ruhda tərbiyə eləmək lazımdır. Razıyam, razıyam. Mən bir şey qaydım. Nəsibə xanımın qəşəng bir sözü var idi. Deyirdi, teatr nə direktorundur, nə baş rejissorundur, nə də oradakı işçilərindir. Teatr tamaşaçının. Bəli, xalqın. Bəli, ona görə də mən tamaşaçıları dəvət edirəm. Onsuz da bizim teatrımız axımlandı. Yəni, sevirlər, yəni gəlib baxırlar, hər bir kəsə minnətdar. Hətta maşallah, böyük eləmirəm. Yəni, səsim gələndə artıq tamaşaçı alqışlayırsa, bu buna sevinirəm. Bəli, məsəl üçün, Çingiz Əhmədovun səsi gələndə mən gülürəm. Bilmirəm, ama özü hardadır. Artıq təbəssüm yaranır. Bu çox önəmlidir. Məta, bir şey vurgulayım. Bax, elə bu kanalda, bu şəhərdə kimsə yoxdur. Filmə baxırsan. Bəli, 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 bəli. Bu film insanları yığıb bu dəqiqə evlərə. İbrahim, maşallah, demirəm ki, yəni oğlum da onu gün tərifləyirəm. Yəni, baxıram həqiqətən də, ləzzət alıram İbrahimin sənətindən. İstər həm teatrda, Rus dram teatrında yaxşı tamaşaları var və həm də, bax, bu kino film əla bir filmdir. Mən bir şey deyim, biz o film haqqda burada danışmışdıq və hər gündə, maşallah, efirdədir. Mən bir şey demək istəyirəm, bax, bir ata kimi, yox, məsələn, aktor kimi və bir tamaşaçı kimi oturub bir yerdə baxanda, zəng edib bir, bilmirəm, devdə olur, onlar yəqin ki, ayrı yaşayırlar. Bir şey iradınızı və yaxud da nəyisə deyirsinizmi, burada belə deyildi, elə idi. Yəni, öz tövsiyənizi verirsiniz mi o ya? Mən sənə deyim, hələ onda bir şey tapmamışam. Tapmamışam. Aha. Hətta tamaşalarına da gedib baxıram və ləzzət alıram sözün əsr mənasında. Görürəm ki, mən istədiyimdən də artıq oynayıb o filmdə. Filmdə. İbrahim yaxşı aktördür, əla aktördür İbrahim, tamaşalarını görmüşəm mən. Oktay Mirqasımov bir gün dedi ki, Çingiz müəllim dedi, 10 qlazami qıraydı, yəni bu gözü ilə oynayır. Yəni ələ bir ki, bu gözü ilə oynayır, 25 dən aktör var, amma bu təkdir. Bəli, onu oynayır. Mən icazə verim, mən bir zəni söyləyim. Buyurun, nəsə sual verəcəkdim. Mənim bir arzum qalıb. Yəni 50 ildə o teatrda işləyirəm, amma 1-2 arzum qalıb. O da yerinə yetsəydi, sonra rahat olardım. Çıxardım təqaydı zada çıxıb gedərdim. Lazım deyil. Yəni, bir də mən qalmışam orada, axsaqqalları mənəm. Deməli, təsəvvür edin, mən bizim direktorumuz çox dəyərli bir insandı, Rəşad Əhmədzadə. Rüfət Əhmədzadə. Ondan xahiş eləmişəm şəxsən ki, mənim bu iki arzumu yerinə yetir. Yəni, balalar üçün bir tamaşa, yəni birinci, rusca deyir, doktor Aybalit, Azərbaycanca adın qoya bilmədilər, tapdılar. Mən tapdım rejissora, dedim ki, ay həkim. Ay həkim. Ay həkim. Bunu belə deyir. Və bir də ki, qoca Xattabıç. O saqqalı belə. Xattabıç. Baxırdıq, Starik Xattabıç. Bu iki əsər Azərbaycanda oynanılmıyor. Yox. Bunların ikisini də mən istərdim ki, kukla teatrını uşaqlarımız üçün oynanırsın. Baxın indi, bax deyirsiniz ki, uşaqlar üçün. Mən məsəl üçün,
uşağıma onu necə bilək? Bax belə deyək də, təbliğatı teatrda, kukla teatrına gedir söhbət. Hansısa bir tamaşanın hazırlanması, onun afişası vurulur ya necəsə. Tək afişa ilə indi mən keçdim kukla teatrının yanında gözümü orada axtarmayacağam ki, bu bəlkə bir hardasa yayımlansın ki, məsəl üçün ayın tarixində falan necə belə deyək də deyirlər ki, hansı günsə tamaşa var yəni. Tamaşalar. Bu necə olur? Var, var mı? Sosial şəbəkələrdə bizim gedir. Elanlar çox gedir. Bəs bilet məhz kassada yoxsa necə satılır? Bax, uşaqlar üçün bilet. Sosial şəbəkələrdə gedir ki, hansı tamaşalar oynanır. Onlar tiket azı yəqin ki. Bəli, amma tamaşaya bilet satılmağı yarım saat qabağa qədər satılır. Tamaşaya başlamağa yarım saat qalmışa qədər satılır. Harada satılır? Teatrda kasasında. Teatrın özündə. Ancaq teatrdadır, yoxsa indi məsəl üçün o qədər... Bəli, hələli yerədir, amma yəqin gələcəkdir. Yəni, mən bir şey deməksəm, nəyidir fikrimi izah edim? Məsələn, 3 gündən sonra tamaşadır. Mən 3 gün əvvəl o bileti ala bilmərəm, yoxsa... Niyə almırsın? Bir ay qabaqdan ala bilərsin. Aha. Gəlin teatrdan alın da. Sırf teatrda? Sırf teatrdan, hə. Gəlin, də bir şey danışaq. Bəlkə rayondan ailə var, uşaqlarını gətirir. Necə gəlsin, alsın Online. Bir dəqiqə? Onlayn var, bax, mən onu demək istəyirəm. Onlayn, yəni sifariş etmək olur. Elə bir zamanədə yaşayırıq ki, hə, bax, onu soruşmaq istəyirəm ki, onlayn, yəni olar. Yəni, getdi fikrim o, bizim dövrə gəldin, bilet verdin, kassada növbəyə dayandın, ona görə bunu demək istəyirdim. Mən o gün istəyirəm ki, kassada növbədə dayanaq və bizim xəyalənin bir solo konsertinə. Xəyalə, ümumiyyətlə, təbiət ki, o qədər sakit qızdır, o qədər belə oturur, dindirsəm, dinərəm, dinməsən də elə sakitcə oturacam, ayın ətanə. Mən mikrofonu götür, çox gözəl səsim var və çox gözəl xanəndəsən. Xanəndədir, nefçidir, lab ona döndü. Arzuların da çoxdur, hər bir xanəndənin, məsəl üçün, opera, balet teatrında hansısa bir obrazı yaratmaq. İndi belə baxanda əsl belə leylini görürəm, o gözəllik, qəşəklik. Allah qismət eləsin, qismət. Hər bir xanım xanəndənin arzusudur Aha. o rolu oynamaq. Allah qismət eləsin, mən də çox istəyərəm. Leylini oynamağa. Bəli. Yəni, onda özündə bir hazırlıq görürsən, çünki çox Zeyra Cübəlinin yəni, möhrü vurulmuş bir əsərdir, çox çətindir və kimlər Leyli obrazında o səslə, yəni, insan tam hazır olmalıdır. Həm, demirəm, bir xanəndə səs kimi psixoloji cəhətdən də Leylini oynamaq çox çətindir. Mənə elə gəlir ki, məndə alınar. İnşallah. Alınar. Alınar. Niyə də alınmasın? Amma xoşum gəlir, ısrarlı olanda insan öz fikrində. İnsan bir şey istəyirsə, deməli, ümumiyyətlə, bacarmadığı bir şey yoxdur. Yəni, gərək ki, istəyəsən, istək ol içində. İstək olacaq. Məsələn, bax, tam başqa bir profildə Aydınla başladın oxumağa. Qəşəng də mahnıları var Aydın. Aydın bir dəfə yazmadı ki, ay, məçikə gedib bir yerdə biz bir dənə də duet məyən olar. Niyə? Aydın, niyə? Kimin səsindən əski səsin var? Hə? Heç kimin, düzdür. Ürəyi. Bəli, inşallah, inşallah. Sən mahnıları elə gözəl oxuyarsan ki, oxuyanlar yanında işlə. Sən mənim canım. Şək vur bura. Ay, sağ ol. Konsertlə bağlı, Mətanət xanım, biz yadınızda da keçən il danışırdıq ki, 23 sentyabrda bizim Yaşıl Teatrdakı konsertimiz baş verməli idi. O antiterror əməliyyatları zamanında düşdü, o şəhid verdiyimizə görə biz onu təxirə salmışdıq. Və? Amma bu il inşallah planımız var ki, o cəmada verdiyimiz sözü vədi yerinə getirək. Orada inanıram ki, Xəyalə xanımda geniş bir səhnə verəcək. Nə vaxta planlaşdırılır? İnşallah, bu yaya, yox, sentyabrı saxlamayacağım. İstaylar olsun, bu cəmaat gəlir. İyun, iyul, may ayı, bəli. Saqol vaxt, olsun, bəli. Olsun. İndi bizim Xəyalə qızımız Xəyalə oxuyacaq. Nə oxuyacaq bizim üçün mahnı? Mahnı yeni deyil, amma yeni aranjiman olub. Nəfərdir aranjimanı İlqar İlham eləyib. Mahnı bizim dəyərli dostumuz Vasif Əzmovundur. İcazəsini almışam, təşəkkür edirəm efir vasitəsilə də, səbə-səbə də ifa etmişəm. Uçuk, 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 necə də danışır. Mahnımızın adı nədir? Adı nədir mahnımızın? Yağan yağış. Yağış vaxtıdır, xəyələ. Bu istidən ölür, nə yağış? Yağış nə yağıb Dubai töküb aləm qarşı bir sər. Görüşünə gitsəm, görəsəm,
ümidlərlə yazım, mənimki yoxdur ümidim. Bar sən yuxularıma gəl, rüyalarda duyum səni. Doyunca gözlərinə baxım, doyunca avşayım səni. Bar sən yuxularıma gəl, rüyalarda duyum səni. Doyunca gözlərinə baxım, doyunca avşayım səni. Yağan yağışdı göz yaşım, küləklər ahımdı mənim. Mən indi sənsizəm, sən tək bu özgü ahımdı mənim. Sən aldığım nəfəsdəsən, sən ötən əranımdasan. Nə mən sənin yanındayam, nə sən mənim yanındasan. Nə sən mənim yanındasan. İndi o yerlərdə mənəm, bir dək zülmət gecələr. Artıq o yerlərdə sənin gəlir xəyalım görüşəm. Mən ölsəm belə qoymaram, o yerə başqa bir iz düşəm. Artıq o yerlərdə sənin gəlir xəyalım görüşəm. Mən ölsəm belə qoymaram, o yerə başqa bir iz düşəm. Yağan yağışlı gözyaşım, küləklər ahımdır mənim. Mən indi sənsizəm, sən tək bu özgü ahımdır mənim. Sən aldığım nəfəsdəsən, sən ötən əranımdasan. Nə mən sənin yanındayam, nə sən mənim yanındasan. Yağan yağışlı gözyaşım, küləklər ahımdır mənim. Mən indi sənsizəm, sən tək özgü ahımdı mənim. Sən aldığım nəfəsdəsən, sən ötən əranımdasan. Nə mən sənin yanındayam, nə sən mənim yanındasan. Nə sən mənim yanındasan. Bizim yanımızdasan, çox sağ ol Ayxəyələ. Çox sağ ol. Təşəkkür edirəm. Sosial çarxlar hazırlayırdın Aydın. Çox maraqlı idi belə. Bir neçəsini etmişdin efirdə, yadımdadır, gedirdi. Hə, o proyekt ümumiyyətlə dünyanın hər yerində var və çox sevirəm mən o sosial çarxları izləməyə. Fərq etməz, Avropada, Qərbdə, elə Türkiyənin özündə belə sevirəm. Adamı cəlb edir. Oradan nəsə ibrət adam alır, fərq etmir, yaşında. Tutalım, su ilə bağlı bir sosial çarxdır. Deyirsən, gedin bir baxım, görüm ki, açıq deyil. Sanki bir mesaj ötürür. Var mı planda elə şeylər? Bu çox vacibdir. Yəni, deyim ki, bir mənalı ora köklənmişəm, yox. Arada amma, olur amma, gəlir zaman təbii. Tutanda hə, əldən vermək istəmirəm o fürsəti. Çünki, bilirsiniz, bəzən rejissor bildiyimiz dostu sabah üçün oturub oynan bir vlog, misal üçün, o sual verir, mən cavab verirəm. Ona yazırlar ki, axı biz səni rejissor bilirdik, biz səni aparıcı bilmirik. O yenə də öz rejissorluğunda qalıb. Sadəcə olaraq, bugün o qədər surət dövrüdür ki, yəni bir hadisə ilə artıq insanı yora bilərsən, bir başqa maraqlı tərəfi də göstər. Aha. Amma təbii ki, orada bir görülməli nəsə varsa göstər. Əlbəttə. Yəni, hə, bu belə. İndi sənətçilərin, yəni sənətkarlarımızın yanında mənim üçün o barədə danışmaq hə, olmur, düz gəlmir. Amma yenə deyirəm, göz də yorulur. Gərək gözü dincəldəsən, qulağı da dincəldəsən. Bilirsən, Mətan, sən indi özün bu işin illər içindəsən, özün də yaxşı bilirsən. Yenə deyirəm, əlimizdə telefon ancaq barmaq yuxarı, ancaq surət heç. Axtarırıq. 20 saniyəlik bir insanın belki əziyyətini biz orada bir, demirəm, bir onu bir bəyənə eləyək. Sadəcə, bax, səbrimiz çatmır. Ona görə də elə həmən oba o vlog işlər yaxşıdır. Həm indi kim istəyir onu biraz səs-küylə eləyər, kim istəyir onu biraz rəngarəng eləyər, kim istəyir onu ümumiyyətlə səssiz eləyər. Səssizlik, o da var, o da cəlb edir. Görüm nə var bunun elə, içində. Elə, tam razıyam, elə. İnşallah. Aktyor var ki, ümumiyyətlə arzusudur hansısa bir əsərin qəhrəmanını oynamaq. Mən Çingiz müəllimi həmişə görmüşəm də deyən, gülən, belə komedik obrazlarda. Amma
siz heç də elə bilməyin ki, ancaq elə bu insan yaranıb güldürmək üçün onun daxilində çox böyük bir, belə deyək də, faciə yaşayır. Yəni, söhbət səhnədəki faciədən gedir. O qəddər peşəkarcasına onu çatdırar ki, sadəcə rejissor axtarıram, onu silkələsin. Mən düz mü ifadə etdim fikrimi? Düz deyirsən, Mətən. İnanırsan, yəni həsrətin deyəm, maraqlı bir, dramatik bir ağır olur. Bəli. İstər filmdə, istər tamaşada, öyle, hamısı elə deyib gülürlər də, hıqır. Yəni, çoxsu da elə baxır mənə rejissorlar ki. Bilirəm. Hə, Çingiz də gəldi, burada zarafat edəcək filan belə. Amma yox, onu gözləyirəm, istəyirəm. Hələ də gözüm yoldadır. Yaxşı bir əsər. Həqiqətə, mən çox istəyərdim. Bax, sima dəyişdi. Tam dəyişdi. Və budur. Çingiz Əhmədov budur. Mən evdə bir cürəm, həyətdə bir cürəm, efirdə bir cürəm, teatrda bir cürəm. Yəni, mən dəyişirəm, dəyişməyi sevirəm. Oho, maraqlıdır. Şov aparmağı sevirəm. Tamaşada başqa cür, toyun özündə tamam başqa Çingiz oluram. Yəni ki, təbii ki, yəni, aktor dəyişməlidir. O dəyişməsə, bir ampulada oynayan aktör apar qaytar. Plastilin olmalıdır, belə deyək də, mütləşək. Plastilin də düzəldən lazımdır. Ay, sağ ol, bax o da. Mən razıyam. Biz Azərlotereya ayrılanda dedik ki, görəsən, bizim Azad müəllim niyə, belə deyək də, səhnədən çox uzaqlaşdı? Özünün digər peşəsi var, insan ixtisaslaşmış bir qadrdır. Amma yenə də olsun ki, musiqi başqa bir aləmdir. Azad müəllim, nə sizi vadar etdi ki, bu sahədən getdiniz? Yoxsa digər o peşənizlə əlaqədar bir-birinə uzlaşmadı, yaxud da vaxt? Əslində, mən deyim sizə, Mətanət xanım, mən bir neçə dəfə demişəm, amma təkrarçılıq olmasın. Mən Ünüstü qurtarandan sonra Ünüstə müəllim qaldım. Hansı İncəsənət Ünüstü? İncəsənət Ünüstü idi o vaxtı da, bayaq sizə qeyd elədim. Mən onda Ünüstüda qaldım, bir neçə müddət Ünüstüda işlədim, müəllim, dekan mavini oldum, rejissora, o Sevinç xan ki var idi, ona da dərs demişəm. Çox adamlara dərs demişəm. Yəni, Məsum İbrahimovdur, Alim Qasımovdur, Brilliant Dadaşovadır. Aktör sənətini, bəli, dərsim işəm. 82-ci ilə gedir çıxırım da. Bəli, bəli, 81. Yaşım az döyür, Çingiz cavandı. Mən biraz... Fırlandı gəldi sizə də. Ondan sonra elə oldu ki, yadızdadır 20 yanvar hadisələri, 90-cı il. 90-cı il. O günlər kim oxuya bilərdi? Hə, hə, hə. Mən 20 yanvardan sonra atamı, anamı və cavan qardaşımı itirdim. Allah ölənlərizə rəhmət eləsin. Ondan sonra mən peşəmi dəyişməli oldum və mən İncəsənət Ünüstün qoyub hüquqşünas oldum. Bakı Dövlət Üniversitinin beynəlxalq hüquq qutarmışam, bəli. Üç universitet bitirmişəm mən. Maşallah. Demək, ondan sonra hüquqşünas oldum. İndi polkovnikəm, qısa deyirəm. Ay, maşallah. Təqaiddə olan polkovnikəm. Amma elə bu sənət ümumiyyətlə təqaiddə çıxandan sonra oxuyasan gərək. Bu sənətlə ailə saxlamaq olmaz. Bunu mən tam səmmi deyirəm. Baxmayın, bəzi insanlar 1 il, 2 il, 5 il, 10 il, 3 il yadızdadırsa, gördünüz o xəstəliklər olanda. Bəli, bəli, bəli. Musiqiçilər neynirdilər, çox çətinlik çəkdilər. Yəni, mən istəyirəm ki, dünənki verilişdə də siz dediniz, sizin başqa peşəniz varmı bir nəfərə dediniz? Bilmirəm, yadımdan çıxdı o adamın adı. Dedi, başqa peşə də olsa yaxşıdır. Oxuyana dediniz siz. Olmalıdır, mən çox istəyərəm ki, musiqiçilər belə olmasınlar. Qoy, biraz da peşəkar olsunlar, peşələri gözəl olsun və ailə yanında xəcalət çəkməsinlər. Heç kimi xəcalət diləməsin ailə yanında. Amin. Qadını da, kişini də həqiqətən... Belə Mətanət xanım, belə qısa, konkret. Kukla teatrı. Bu teatr bir həyatdır Rəhman müəllim üçün. Amma bir şey deyim, sizi başqa teatrlarda Rəhman müəllim dəvət edirlərmi? Obrazlar üçün, çünki siz, maşallah olsun, necə qəşəm analoglarınız var idi? Edirlər, mən deyim sizə, Milli Akademik Dram Teatrına da dəvət olunmuşam, vaxtı ilə
Mən sizə deyim, rəhmətli Həsən Ağa Turabov direktor olanda, rəhmətli Əlapas Qədirov direktor olanda mən dəvət almışam ora. Getmədiniz? Yox, getməmişəm. Mən Kukla Teatrına sadiq qalmışam. Bir də Musiqili Komediya Teatrında, hansı ki, bəli, indi Çingiz qardaşım çey illərdə orada işləyir. Orada da Həzbaba müəllim direktor olanda və Siyavuş müəllim bədii rəhbər olanda mənə dəvət edirlər. Getmədim. Getmədim, hə. Yox, mən öz teatrıma sadiqəm. Kukla teatrı mənim üçün hər şeydir. Yəni, belə qurdumu öldürmək, bir aktyor kimi qurdumu öldürmək. Yəni, neçə illər Çingiz qardaşımla oradan burdan eləmişik, yəni o proqramı. Yadındadır. Onunla biz, mən qurdumu öldürmüşəm. Yəni, televiziya tamaşalarında, SR dövründə çəkilən bədii filmlərdə çıxışlarım var. Episodlar var. Var, var. Bak kişi sözü filmində mən oynayıram. Orada operator şəhərdən televiziyadan gələn. Yadımdadır, yadımdadır o burası. Çox. Həsən Turabovla tərəf müqabili olmuşam. Gənc qadının kişisi bədii filmində yaxşı bir rolüm var orada. Mən bilirsiniz nə istəyirdim? Bizim çox qəşəng əsərlərimiz var idi. O vaxtı mən elə uşaq idim, televiziya tamaşaları var idi. Alov tamaşası, Atayevlər ailəsi, nə bilim nələr, nələr, nələr. Mən o qədər istəyərdim ki, o əsərləri yenidən ekranlaşdırmaq. Artıq belə deyək də, bax, bu çox istəyərdim, Çingiz. Gözəl fikirdir. Kim eləyəcək indi? Həmin rejissorlar indi. Hazır senaridir də. Yoxdur. Hazır kadrlar var da. Var, amma nə bilim. Necə olar? İndi o devir deyil. O şedevirlərdə, o qalıb. O devir deyil. Niyə? Şedevir əsərlər indi, İlyas Əfəndiyevin o qədər Mahnı dağlarda qaldı. Nə bilim, nələr, siz nələr. Siz cazı verərsiniz, mən iki dəqiqə, bir şeir var iki dəqiqə deyim. Buyurun. Ramiz Rövşənin gözəl bir şeiri var. Çoxumuz bilirik onu. Buyurun. Mən çox xayiş edirəm. Şeirimiz, aha. Buyurun. Deyir, bu yerləri, bu göyləri. Yağış yuv, gün qurudur. Bu dünyada çox şeyləri. Yağış yuv, gün qurudur. Gözümüzün yaşını da, bağrımızın başını da, qəbrimizin daşını da. Yağış yuv, gün qurudur. Gələn nədir, gedən nədir? Bələk nədir, kəfən nədir? Bu dünya öz keyfindədir. Yağış yuv, gün qurudur. Ulduzların tozunu da, lap günəşin özünü də, lap yağışın özünü də, yağış gün qurudur. Mən bu şeirin içində sizin suallarınıza mükəmməl cavab verildi. Mükəmməl idi, bəli. Mən hər birinizə təşəkkür edirəm. İndi Aydın Saninin ifası ilə yekunlaşdıracaq. Bugün hər şeydən danışdıq. Sevindik, dedik, güldük və çox sağ olun ki, gəldiniz. Çingiz müəllim, çox sağ olun. Azad müəllim, Rəhman müəllim. Sən bir günə ki, mən səni çox istəyirəm. Mən də sizi sevirəm. Bax, həqiqətən də, heç kəs incinməsin, çox verilişlərə dəvət edirlər məni. Getmirəm. Canımsız. Açıq, amma bura sən mənim dostumsan, illərin dostusan. Bir kanalda çalışmışıq. Bəli, yol bəli. Getmişik. Dostluq... Elədim, sadam deyiləm, Çingiz. O qədərdir, yəni dostluq eləmişik. Ona görə mən səni heç vaxt deyə bilmərəm ki, gəlmirəm. Çox ona görə də hər zaman yanındayam. Bilirəm. Və hamınıza təşəkkür edirəm. Təşəkkür demişkən, libasım da bugün belə klassikdir. Lady Şarımdan da. Əziz xanımlar, 70% indirim var. Yəni, artıq bilirsiniz ki, yeni kolleksiyalar gəldikcə, digər libaslara indirim bütün filiallarda. Odur ki, Lady Şarımdan giyinin. Bax, bu cür qəşək. Abırlı həyalı. Bəli. Və gəlsin bizim Aydın. Gəlsin. Təşəkkür edirəm hər birinizə. Əcəbdir, üç günlük münasibətin adı sevgi. Bir stikan çayın dost imiş adı. Nə istiliyi qalır, nə dadı. Elə çayla gedir, hay-hayla gəlir, vay-vayla gedir. Heyf bəzi hisslər ucuzlaşıb ölüm qədər. Övrəm o sevgidən ötürü, o dostluqdan ötər. Nə sevginin dəyəri qalıb, nə dostluğun dəyəri. Çıxartdılar bazara satan, sattı alan aldı. Bir balaca büdriyəsən yanında qalmazlar. Bu etibarsızlar önərsən ya da salmazlar. Verdiyin salam nə var ki pul deyin almazlar. Pul
bunları düşünmək qocatdı, bizləri can aldı. Can dediyim dostlarıma xırda canma dövdü. Ayağa durub düzəlməyim xeyli zaman aldı. Etibar eylədiklərim ürəymə dar qoydu. Kimə ki ox atmaq öyrətdim, özmü nişan aldı. Can dediyim dostlarıma xırda canma dövdü. Ayağa durub düzəlməyim xeyli zaman aldı. Etibar eylədiklərim ürəymə dar qoydu. Kimə ki ox atmaq öyrətdim, özmü nişan aldı. Ömür nəşin olmasın. Gedir öz iç, 70, 80, 90. Həyatdır da, bugün varsan, sabah yoxsan. Nə vaxt ucuzlaşdıq belə, nə vaxt belə çirkinləşdik. Zövqlər bərbad, düşüncələr sıfır, başdan başa. Bacarırsan, ged yaşa. Dərdlərimə çarə deyil gözdən axan yaşlar. Mərhəmət anlamından uzaqdır qəlbi daşlar. Neyniyim kaş olmayaydı həyatımda kaşlar. Bıraxdığım səhvlər intiqamını yaman aldı. Bir etibarların rahat yürüdüyü dünyadır. Məhəbbətin saf hisslərin çürüdüyü dünyadır. Yalanın əcəb ayaq tutub yerdiyi dünyadır. Nə oldu ki cənginə dünyanı yalan aldı. Xırda canma dövdü. Ayağa durub düzəlməyim xeyli zaman aldı. Etibar eylədiklərim ürəymə dar qoydu. Kimə ki ox atmaq öyrətdim, özmü nişan aldı. Can dediyim dostlarıma xırda canma dövdü. Ayağa durub düzəlməyim xeyli zaman aldı. Etibar eylədiklərim ürəymə dar qoydu. Kimə ki ox atmaq öyrətdim, özmü nişan aldı.